Xətai rayon, General Əliağa Şıxlinski küçəsi, Afrodita Şadlıq Sarayının yanında. Ümumi sahəsi 124 kvadrat olan 3 otaqlı çıxarışlı mənzilimiz satışa çıxdı. Keçək mənzilin təqdimatına. Əziz izləyicilər, bura mənzilimizin geniş olan qonaq otağı, döşəmə, parket, istilik sistemi, kombi. Mənzil yeni təmir olub, təmirdən sonra yaşayış olmayıb. Bütün otaqlarda pərdə lüstr asılıb. Mənzilin uşaq yataq otağı, əsas yataq otağı, əsas yataq otağının qarşısında bağlı eyvanı var. Bütün otaqların döşəməsi parketdir. Dəhlizi, giriş qapısı, giriş qapısından üzbəüz dəhliz mebeli yığmaq olar. Geniş olan mətbəxi, mətbəx mebeli də tam yığılıb, aksesuarlar quraşdırılıb. Qarşısında açıq eyvanı var. Eyvanda kombi aparatı, qaz sayğacı hamısı quraşdırılıb. Mənzilin sanitar qovşağını göstərim sizə. Bura ümumi girişi sanitar qovşağına. Bura tək sanitar qovşağı, aksesuarlar yığılıb. Ümumi hamam hissə daxilində sanitar qovşağı və paltaryan üçün yer nəzərdə tutulub. Əziz izləyicilərimiz, gördüyünüz bu mənzil 14 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Qanuni 3 otaqda 124 kvadrat ümumi sahəsi var. Sənəd çıxarış, qeydiyyatda heç kim yox, təmirdəki təzə. Qiymət 257 min manat. 2000 əlavə sualı olsa, buyurub zəng eləyə bilər. Profildə nömrəmiz var. Sağ olun.